Sen niye geldin ki benim ömrüme? Sınıq ümidlerin kırıntısını toplayıp kalbime koymak için mi? Ya da son ümidin son tikesini ayağın altında ezmek için mi? Sen niye geldin ki benim ömrüme? Boşalıp yanıma düşen kolumdan tutup sabahlara gitmek için mi? Ya da yüreğime bir ağrı olup ele için kırmak için mi? Sen niye geldin ki benim ömrüme? Ben zaten mezarsız ölü kimiyem. Biraz ağrıların düşkünü olan her şeyden dert emen zeli kimiyem. Bilmirəm, ruhuma sevgi əkən mi, yoxsa bir ağrım da sən olacaqsan. Bilmirəm, üzümə xoş təbəssüm mü, yoxsa gözlərimə yaş olacaqsan. Lütfən, söylə mənə, sən niyə geldin? Mən axı xaraba qalmış şəhəri, zülmətə bürüyən qarğış kimiyəm. Mən ah gecələr bu xarabada təklikdən uluyan bayquş kimiyəm. De hələ, gəlişin nəyi dəyişəcək? Yoxsa alnımızda olan yazının ən gözəl, ən xoşbəxt cümləsi sənsən? Yoxsa bu sevginlə yaz yağışı tək ömrümə yağacaq acı zəhərsən? Sən niyə gəldin ki mənim ömrümə? Mən ki, unutmuşam yaşamağı da. Mənasız gözləntini də, lazımsız adamları da. Gəlib uçurumun bir kənarına, atmışam aşağı arzuları da. Mənim təqvimlər də çıxıb yadımdan, indi hansı aydı, hansı fəsildi? Sonuncu saatim pas atıb artıq. Məndəki zaman da gözdən əlildi. Lütfən, söylə hələ. Sən niyə gəldin? Sən niyə əlimdən tutursan belə? Yoxsa ilk addımı atan uşağım? Yoxsa ümidləri əlindən düşən, ayağı büdrəyən yazıq qocayam? Sən niyə tutursan mənim əlimdən? Əgər insansansa, boşuna tutma. Bir daha məni aldatma. Əgər tanrısansa, yaxın gəl mənə. Əgər tanrısansa tut əllərimdən, buraxma bu qədər çirkab içində. Əgər tanrısansa yenidən yarat, qoyma bu günahkar bədən içində.